Əvvəla bütün dostlarımı salamlayıram. Demək, bugünkü gün sizi alma sirkəsinin hazırlanmağı ilə tanış eləyəcəm. Və məqsədim bugün bu motosikletlə meşəyə gedərək meşə alması. Yəni meşə alması, yabanı alma, yəni bizdə ona cır alma deyirlər. Ümumiyyətlə, insan orqanizminə ən yaxın, ən xeyirli sirkə alma sirkəsidir. Alma sirkəsidir və mən bu alma sirkəsinin yığılması və onun hazırlanması prosesini dostlarıma öyrədəcəm və mən də çox istəyirəm ki, siz bununla istifadə eləyəsiniz və mağazalardakı satılan sirkələrdən istifadə eləməyəsiniz, özünüz hazırlayasınız. Bunun heç bir çətinliyi yoxdur. İnanıram ki, bu işin öhdəsindən hər biriniz gələrsiniz. Və insan üçün öz sağlamlığından qiymətli həyatda heç bir şey yoxdur. Buyurun, gedək. Dostlarım, axır ki gəlib cır almanı tapdıq. Gəlib mən indi bunu çırpım və yığım. Altı da çox pis gündədir. Kol kosun içindən necə yığacağım bilmirəm. Çətin də olsa yığmalıyım. Bir meşoqə yaxın oldu, yığdım. Haradasa bir 30 kilo olar təxminən. Meyvəmizi yığdıq. İndi yollanırıq evimizə. Meşədən bir kötük də götürdüm. Hadi yola getdik. Sağ salamat. İndi almanı boşaldacağım yumak için. Onu yuyup temizlemek lazım. Gəlin biz indi almaların fərqinə baxaq. Bu hibridləşdirilmiş alma, bu da cır alma. Onun gözəlliyi olsa da, yəqin ki, insan üçün heç bir xeyri yoxdur. Nə sirkəsinin, nə heç bir şeyinin. Ancaq gözəlliyi var. Bu da bizim dədə-baba cır almamız. Əziz dostlarım, demək
Biz almanı, dünəndən mən bu almanı gətirib tökdüm, yuğdum, təmizlədim və bugünkü günü axşam imkan olmadı, gec oldu və bugün səhərdən indi bunu belə 4 yerə bölüb almanı doğrayacağım və bunu doğrayanda çalışıram tumlarını da arada görsəm bıçaq kəsir tumlarını, hələ imkan ola bulan tumlarını, iliklərini çevirir, bıçaq kəsir, belə daha yaxşı. Əzib töksə daha yaxşı olar. Ona görə ki, almanın içində insan üçün ən xeyirli olan yeri tumudur. Biz hərdən almanı yiyəndə onun tumunu atırıq. Tumunu atmaq lazım deyil, onu dişlərimizin arasına salıb onu çeynəmək lazımdır. Deyirlər ki, bir almanın tumunun tərkibində olan yod insanın bir günlük yoda olan ehtiyacını ödəyir. Ümumiyyətlə, belə bir indi fikir var ki, meyvələri, meyvə və tərəvəzin tərkibindəki fruktoza insan bədəni üçün çox da xeyirli deyil, zərərlidir və biz onu belə çox istifadə elədikdə həmən fruktoza zəhərli maddə olduğu üçün bədənimiz insulin ayırır və həmən fruktozanı yağa çevirir. Yağa çevirib, əsas da yağlanma birinci qaraciyərdən başlayır. Qaraciyərdən başlayır, sonra bədənin bütün yerlərini yığılır və bu yağlara, bədəndə yığılmış bu yağlara triqliserid deyilər, triqliseridlər. Və bizdə əmələ gələn xəstəliklərin səbəbidir. Bədənimizə yığılan xəstəliklər, bələ, triqliserid yağlar, bədənimizə yığılan triqliserid yağlar əmələ gələn xəstəliklərin mənbəyidir və səbəbidir. Və bu almanın ən xeyirli hissəsi əlbəttə ki, bundan əlavə bizim də hazırladığımız sirkəsidir. Sirkədir və bu sirkənin hazırlanması prosesini mən sizə indi göstərəcəm. Sirkə nəyə görə xeyirlikdir? Xeyirdir, ona görə ki, bu alma sirkəsi insan orqanizminə ən yaxın, insan orqanizm üçün ən yaxın, ən xeyirli sirkədir. Yəni, o probiotikdir, probiotik. Bir var prebiotik, bir də var probiotik. Probiotik nədir? Probiotik canlı bakteriyadır. Yəni, insan bədənindəki iki cür bakteriyalar var. Belə götürsək, bir dost bakteriyalar, bir də var düşmən bakteriyalar. Bunlar həmişə bir-birindən savaşda olurlar, döyüşürlər. Və bizim yediyimiz bütün qidalar bizim bədənimizdəki düşmən bakteriyaları çoxaltır. Və ona görə də həmişə insanların tez-tez vaxtından əvvəl xəstələnməsinə səbəb olur. Ona görə də biz bədənimizdə olan canlı bakteriyaları artırmaqdan ötürü probiotiklərdən istifadə eləməliyik. Probiotik də əsasən alma sirkə, meyvə sirkələrinin, alma sirkəsinin və F turşusunun tərkibində olur probiotiklər. Prebiotiklər də nədir? Bunlar bədənimizdə olan canlı bakteriyaları qidalandırmaq üçün olan maddələrdir, ərzaqlardır. Bu da nədir? Bunların tərkibində canlı bakteriya var və o bədənimizdəki bakteriyaları qidalandırır. Yəni sirkə, sirkədir, F turşusu, bunların tərkibində birbaşa canlı bakteriya var. Bir də var bədənimizdəki canlı bakteriyaları kömək qidalandırmaq üçün ən gözəl prebiotik quru soğan və sarımsaqdır. Ona görə hər günkü qidanızda siz yəni probiotik və prebiotiklərdən istifadə eləməlisiniz. Yəni sirkə, yəni bunun ən gözəl nümunəsi elə bu alma sirkəsidir. Alma sirkəsi də indi bugün gedib bazardan, mağazadan aldığınız o hibridləşdirilmiş almadan düzəldilmiş sirkənin də inanmıram insana xeyir olsun, olmaz. Yəni, belə deyilir ki, insan bədəni üçün ən gözəl, ən xeyirli sirkə bu meşədə bitən yabanı aldı, bitmiş almadır.
Və mən də elə ona görə getdim meşədən, əziyyət də olsa, çətin də olsa, kol-kosun içindən bu almanı yığdım və ondan sirkə düzəldirəm və il boyu da biz ondan istifadə edirik və o sirkəni istifadə etmək qaydalarında, yəni ki, özünüz bilirsiniz, həm suluq xırıya tökülür, həm su ilə içilir, gündə istifadə elədiyiniz sudan istifadə edib içə bilərsiniz. Bir də su deyəndə əsas onu da qeyd eləmək istəyirəm ki, insan gündə ən aşağısı 1 litr, yarım, 2 litr su içməlidir. İnsan, yəni ki, sağlamlığını qorumaq üçün, insanlığın sağlamlığı üçün ən vacib olan amillərdən birisi əlbəttə ki, sudur. İnsan təmiz su, yüngül su istifadə eləməlidir, içməlidir ki, havanın sezonuna baxıb litr yarımdan 2 litrə kimi su içilməlidir və bugün bizim istifadə elədiyimiz çaylarda, sorpa-sorp çaylarda, obri rəngli içkilərdə əlbəttə ki, bunlar hamısı bizi xəstələtir, bizim bədənimizdə olan fruktozanı, karbohidratı artırır və bir çox insanların kökəlməsinə, piylənməsinə səbəb olur. Yəni, dostlarım, belə almanı doğrayı-doğrayı da mən sizə xeyli məsləhətlər verdim. Yəni ki, siz bunlara rəyət eləsəz, kömək olar və insanın sağlamlığı üçün qidalarda ən vacib olanı səhər yeməyidir. Və bir də onu mən orada qeyd eləmək istəyirəm ki, səhər ümumiyyətlə yemək yeyən vaxtı və yeməkdən sonra su və maya içsəniz, sizin bütün yedikləriniz heç nə olub gedir və çalışın ki, yemək yeyən zamanı və yeməkdən sonra çay, su, heç bir maya içməyəsiniz. Ona görə ki, insan yemək yeyən vaxtında insan beyni, insanın yediyi yeməyə uyğun da mədə şirəsi ifraz edir və o mədə şirəsi o yeməyi həzm edir. Və siz şeylədiyiniz zaman, yemək yediyiniz zaman bir qurtum su içsəz, həmən mədə şirəsi, ifraz olunmuş mədə şirəsinin tərkibi dəyişilir və o yediyiniz yeməkləri düzgün həzm eləyə bilmir və yediyimiz yeməklər hamısı xarab olur, çürüyür və iylənir və hüceyrələrimiz ondan qidalanmır. Və hüceyrələri qidalandırmaq üçün bizim bədənimiz olan hüceyrələrin 60%-i sudur. Demək, hüceyrələrə ən çox lazım olan şey təmiz sudur, xeyirli sudur. 60% sudur, 20% proteindir, 19-19% də yağdır. Demək, bizə lazım olan şey nədir? Birinci sudur qidamız üçün, ikinci proteindir. Üçüncü də yağdır. Yağdakı nə yağdır? O mağazında satılan yağlar yox. Əlbəttə ki, birinci bizim üçün ən vacib yağ bu kənddə kim malqaranın göy otlayan, gedib çöldə, bayırda göy otlayan malqaranın biz indi fermada tutalım Zellandiyadan, ya hardansa deyirlər ki, yaxşı təmiz kərə yağı göndərirlər. Ancaq bu kərə yağını yiyən mallar əlbəttə ki, vitaminlərlə, necəsə yemlərlə bəslənən mallardır ki, bunlara iynə, dərman, vitamin verilir ki, bunların sütü çox olsun və bunların həmən kərə yağının tərkibində də əlbəttə ki, insan üçün xeyirli heç bir nə vitaminlər, nə də omega 3, omega 6 heç bir şey ola bilməz və o yağların da xeyri yoxdur. Yəni, mağazında satılan boyun, mağazında, marketlərdə satılan upakovka olunmuş, yəni ki, paketin içində olan heç bir şeyin insana xeyri yoxdur. Nə istəyir olsun, onun insana heç bir xeyri yoxdur. Yəni, biz hüceyrələrimizi doydurmuruq, prosto qarnımızı doldururuq, mədəmizi doldururuq, bütün o şeyləri yiyirik, qarnımızı doldurub, özümüzü doymuş kimi hesab edirik. Ancaq hüceyrələrimiz əlbəttə ki, ac qalır, doymur və immunitetimiz də zəif olduğu üçün hər hansı bir xəstəlik bizi
üstələyir, xəstələnirik, geri sağalırıq. Və bütün xəstəliklərin, mən deyərdim ki, birinci dərmanı bir düzgün qidalanmadır. Heç bir xəstəliyi, heç bir iynə dərman sağaltmış. Bunu, yəni siz bilin, hər kəs bunu bilsin. Heç bir xəstəliyi, heç bir iynə dərman sağaltmır. Bütün xəstəlikləri sağaltan insanın immuniteti yüksək olsa, insan düzgün qidalansa və insan bədənində immunitet yüksək olsa, insan bədəni bütün xəstəlikləri sağalda bilir və bunun üçün də insanın əhval-ruhiyyəsi, inamı və düzgün qidalanması lazımdır. Və bəzi şərtlərə də ona görə biz rəayət eləməliyik. Yəni, insan üçün ən qiymətli olan şey əlbəttə ki, onun sağlamlığıdır. Sağlamlığı. İnsan birinci sağlam olan vaxtında heç vaxt sağlamlığın qədrini bilmir. Xəstələnib, ağır vəziyyətə yorğan döşəyə düşəndən sonra deyir ki, heyf, mən bilsəydim, yəni bunu eləməzdim, onu eləməzdim. Ona görə özü sağlamlığınızı qorumaqdan ötürü də hər bir insanın özünün əlindədir. Bəli, insanın əlindədir. Bugün görürsünüz ki, xəstələnəndən sonra vallahi onu əməliyyat eləmək üçün sağaltmaqdan ötürü haradansa öncəsində hər kəs pul tapır. Pul tapır və gedirlər xərc qoyurlar. Ancaq ki, bu pulu əvvəldən öz sağlamlığınız üçün versəz, sağlam qidalar, sağlam qırmızı ət, məsələn, kənddə göy ot döyüb yemiş heyvanın əti. Əti düz insan o qədər xeyirdir, ancaq ki, biraz ətdən ən çox insana xeyir olan malların qaraciyəridir, bir də kəllə paça. Kəllə paça şorbası insan üçün çox xeyirdir, bir də qaraciyə. Ət də olmalıdır, arada ortada qırmızı ət də olmalıdır. Olmalıdır, ancaq bizim zonada yaşayan insanlar üçün ən xeyirli şey fındıq qozdur. Hər gün yeməyinizi istifadə edin. Kərə yağıdır, yumurtadır, bəli, protein, omega 3. Kənd toyuğunda. Kənd toyuğu da belə fermada saxlayıb bəsləyən kənd toyuğu yox ki, o toyuğun ətində və yumurtasında omega 3 olmaq üçün, xeyirli vitaminlər olmaq üçün o toyuq həyət bacada, bağda, baxçada göy yeməlidir, qurt cücülər yeməlidir, qurt-quş cücülər yeməlidir ki, o toyuğun şeyində, ətində, yumurtasında insan üçün xeyirli şeylər olsun. Demək ki, yumurtadır, qoz fındıqdır. Birinci əlbəttə ki, sudur, kərə yağıdır. İstifadə edin. Vacib deyil ki, ümumiyyətlə, başarsanız gündə 2 dəfə yemək yiyin. Yəni, o vaxt Peyğəmbərimiz də gündə 2 dəfə yemək yiyibdir. Mən hərdən çalışıram ki, buna rəayət edin, gündə 2 dəfə yemək yiyin. Və onda da özümüzü rahat hiss eləyərsiniz, az xəstələnərsiniz. Bugün biz lazımsız yediyimiz yeməkləri həzm eləmək üçün, onları ki, bədəndən ixrac eləmək üçün bütün enerjimizi biz ona sərf eləyirik və ortada da hüceyrələrimiz qidalanmır və buna görə də xəstələnirik. Və əziz dostlarım, yəni bu fürsətdən istifadə eləyərək mən əlbəttə ki, sizə xeyli bildiyim, istəyirəm ki, siz də bunların hamısını əməl eləyəsiniz, öz sağlamlığınızın qeydinə qalasınız, heç nə. Deməli, mən bunu doğrayacağım, sonraki prosesi sizə deyəcəm, necə edirik deyə. Sağ olun. Almanı xeyli doğradım, elə birdən yadıma düşdü. Mən şəkər xəstələri üçün biraz tövsiyələrim var, təkliflərim var. İndi bəzi tanışlarım var mənim. Görürsən, meyvə qismində deyir ki, biz şəkər xəstəsiyik. Həkim deyir ki, yaşıl alma yemək olar. Yaşıl alma yemək olar və oturub kilo ilə yaşıl alma yeyirlər. Mən indi onu demək istəyirəm ki, həm də görürsən şəkər xəstələri indi çay içəndə turş konfetlə çay içirlər. Bunu da həkim məsləhət bilir, razı olur. Mən həkimlərimiz, üzr istəyirəm həkimlərimizdən, düzdür, hamısına hörmətim var, düz onları da öyrətmirlər. Bugün ümumiyyətlə, tibb universitetlərində, tibb təhsil ocaqlarında həkimlərə
düzgün qidalanmanı öyrətmirlər. Ya bilmirlər, ya da öyrətmirlər. Ona görə də xəstələrin sayı çoxalır. Mən biraz pislərinə gəlsə də deyəcəm, bugün əlbəttə ki, həkimlərə xəstə lazımdır. Xəstə olmayanda həkimlər nə ilə dolansın? Bugün həkimlərin dolanışıq yeri xəstələrdir. Ona görə də onları bilsələr də, bilməyəm, bilsələr yəqin ki, düzgün müalicə eləyərlər, bilmədən eləyirlər. Bugün həkimlər birinci qidalanmanı bilməlidirlər. Ən birinci, ən vacibi qidalanmanı bilməlidirlər. Və bugün universitetlərdə də həkimlərə, hər yerdə, məktəbdə, universitetlərdə, hər yerdə də həkimlərə birinci qidalanmanı öyrətməlidirlər. Bugün həkimlərimizin bugün bildikləri nədir? Bugün universitetlərdə də nə öyrətirlər? Hansı xəstəliyə, hansı iynəni, hansı dərmanı vermək lazımdır? Bunu da nəyə görə bunu eləyirlər? Ona görə ki, bugün tibb universitetlərində, məktəblərində onların təchizatı, sponsoru dərman firmalarıdır. Dərman firmaları da nə lazımdır? Onlara iynə dərmanı satılsın. Və mən burada şəkər xəstələrinə müraciət edirəm ki, sizə heç bir alma, yaşıl, qırmızı fərqi yoxdur. Yəni, sağlam insan üçün əlbəttə ki, qırmızı alma daha məsləhətdir. Hər şeyin qırmızı, turp, qırmızı turp, qırmızı alma, qırmızı üzüm tərkibində rəngli. Bunlar sağlam insan üçün yaxşıdır. Ancaq şəkər xəstəsinə heç bir alma olmaz yeməyə. Şəkər xəstəsinə taxıl məhsullarından bağlı heç bir şey yemək olmaz. Çörəkdir, xəmir xörəkləridir, undan hazırlanan heç bir şey yemək olmaz. Şəkər xəstələrinə heç bir konfetin heç bir növü ilə çayışmaq olmaz. Çayışmaq olar, ancaq konfetin heç bir növü ilə olmaz. Bunlar hamısı ziyandır. Yəni, mən belə fürsətdən istifadə edib məsləhət bildim ki, bunu təklif verin və yenə də təkrar eləyirəm ki, bütün müalicənin, bütün xəstəliklərin müalicənin başında qidalanma durur. Əgər bugünkü gündə bir həkim bir insana sən xəstəsən deyirsə, qutardır. O insan sağalan şeydir. Yəni ki, doğrudan da belə həkimlərimiz var. Görürsən ki, xəstəni qorxuzmaq üçün heç onda xəstəlik olmasa da onu qorxuzu deyirsən də xəstəlik var, müalicə eləməsək sənin vəziyyətin pisdir, filan, beş məkan. Allah onların bəlasını versin, valla bilmirəm. Bu xəstələrdən götürən pullar olan sabah nə baxsa da yəqin ki, burunlarından gələcək. Və ona görə də mən tövsiyə eləyərdim ki, bizim həkimlərimiz xəstələrə birinci qidalanmanın öyrəsində, düzgün qidalanmanın, hər şeyin başı düzgün qidalanmadadır. Dımaq 1 kilo almanın norması 4 litr su, 1 xörək qaşığı duz və 50 qram sirkədir. İndi mən 10 litrlik balona 2 kilo yarım, 3 kiloya yaxın alma tökmüşəm. 200 qramlıq stəkandı, 150 qram varsa 200 qram heç olmaz. Bu tuz sirkəsidir, özümüz hazırladığımız sirkədir. Tökürəm. Ərəsinə 150 qram sirkə. Bir xörək qaşığı da duz. Bir xörək qaşığı da duzdur, dəniz duzudur. Bunu mən İrandan gətirmişəm. Təmiz dəniz duzudur. Demək, 3 qaşıq da, hərəsində 3 qaşıq da, hərəsində 3 qaşıq duz. 1 2 3 1 2 3 1 qaşıq duz və sonra suyumuzu əlavə edirik. Suyumuzu əlavə edirik. Suyumuzu əlavə edirik.
20 dərəcə temperatur olan yerdə 21 gün saxlayırıq, təxminən 21 gün, 21 gündə, 20 gündən 25 günə kimi saxlayırıq və hər gün taxta qaşıqla qarışdırma. Ancaq taxta qaşıqla, başqa şeylə olmaz, taxta qaşıqla qarışdırıq və sonra da süzürük, sirkəmiz hazır olur. Yəqin, mən hələ burada xeyli almam da qalıbdır. Yəni, belə getsə, görünür ki, bir xeyli sirkəm olacaq. Sizə də məsləhətdir ki, hal-hazırda əsas da qaxlı dostlarıma deyirəm ki, hani meşələrimizdə hamımızda cıralma var. Gedin, yığın, düzəltin, sağlamlığınızın qeydində qalın. Çox sağ olun, hələlik. Gələn görüşlərə kimi.